Deyir koca vulkan, uyan uyan Azerbaycan. Ancak bu vulkan hala ve hala uyanmamıştır. Ara sıra ses sedası gelir, ara sıra usyan sesi yükselir. Ancak bunlar yeter mi? Yok, yetmez. Ta bir hükümet var, bu felaketler danışmanen bitmeyecekti. Bu yaralardan danışmanen bitmeyecek. Söz bittiği noktaya getirmeyecekti. Ve danıştığımız sözler hamısı yarımçılık kalacaktı. Dedesi niye bu söz deysen, inanın ki bu dertlerden danışınca zaman az gelir. Ve adam özü de yorulur. Bilirəm ki, muhatap tuttuğumuz ve aziz milletimiz de yorulur. Ancak başka çare yoktur. Bu hükümet var olduğu kaderiyle bizi yok olmaya çalışır. Ve en çok mütexessis adamları da bizi yok etmeye için plan hazırlayırlar. Planlarını gerçekleştirirler. Bugün öz kəbir bölgelerinde yaşadığı bölgeleri, dedi ki, Mehmet Bey de işaretledi, ellerinden geldiği hatta mühitizist mütexessislerin sözlerinin tersine, ki o bölgelerde bu kadar suyu, o da deryası qurmağı yanlış değil, cevap vermeyecekti, doğru değil, torpağı zehirleyir filan dediklerine bakmayarak öz bölgelerini cennete ve bizim cennet bölgemizi cehenneme çevirdiler. Ve onlar bilirler ki bir gün biz onlardan ayrılacağız. Biz bilmesek de bizim umudumuz o kadar keskin olmasa da millet olarak, çoxunluq yani bütövlük olarak bunu deyirəm. Eğer bizim umudumuz o yoxdursa ki biz bir gün ayrılacağız, mütməyin olun ki bu planlar için ortaya koyurlar, bu hükümet bütün stratejisiyle buna inanır ki bir gün Güney Azerbaycan özünü bunlardan ayıracak, müstəqil devleti olacak, bütün Azerbaycan kuracak, Türk dünyasının projesini yerine getirecek. Bunlar o cür bakırlar. Bakmırlar ki biz içimizde ne kadar birbirimizden didişirik. Bakmırlar ki birbirimizin ne kadar ayağından yapışıp çekirik. Bakmayarak ki laqeyd qalırıq birbirimizden. Beyxla Mehmet Bey işarelerdi. Baxın, sermaye adamı gedin de bir nefes gitmir ki. O fabrikada işleyen adamları, ailelerin hamısı işsiz kalırlar. O adamlar da felaket yaşıyor. Yani büyük bir məcmuə yetki alır. O ailəsini qurtarsa, pulunu qurtarsa da bir çox insanı burada felaket etkara torpağa oturdur gedir. Ama bəli, bunu bilmirik ki, mesela oturuq qəzavət elədik, yox. Biz bilirik ki, arxa planda bu adamları hətta müqavimət edib qalanların başına nə gətirirlər. Çünki mən özüm yaxından şahid olmuşam. Hansı idarələrdə hansı işlərinə əngəl törədirlər, hansı bankda hansı vamlarını vermirlər, hansını bu qədər oyun bezirlər, çöp uzadırlar, qorxudurlar, təhdid edirlər. Hətta qanuni bu qədər haqlarını ayaq altında tuturlar ki, adamları buradan qaçsınlar. Arxa plandakı bu siyasətlərdən xəbərimiz var. Müqavimət eləyən, mücadilə eləyən adamları da tanırıq, vardılar və davam ediblər də. Bu topraqlar eninde sonunda bu topraqlar bizimdir. Biz bu toprakların sahibiyik. Bu toprakları da qurtarmaq, özümüzü qurtarmaqdır. Biri gedir, mənə nə deyə bilmərik. Biri bu torpaqdan köçür, bu bizim başımıza gələn bəladır, gələk bilək. Eğer bizim küçədən birini, bir insan evini satır, gedir də və yerinə başqa etnikdən və bizim torpağımız gözükən insanlara gəlib orada ev sahibi olurlar, alırlar, sahibi olurlar. Bu adam deyil ki, tək yalnız evini satıb gedibdir. Bu elə küçədəki biz insanların da haqqıdır ki, satılır gedir. Biz bunlara laqeyd qalırıq. Bildir, hələ mənə nə olsun, mənə mənə bir şey olmayıb ki. Sıra hamımıza gəlir satır. Sıra hamımızın, bu zəhər hamımızın boğazına oturacaqdır. Bu noxoşluq hamımızın yaxasından yapışacaqdır. Gecəsi bunları bilirik da, amma millət olaraq, bütünlük olaraq bilmirik. Niye deyəcəksiniz bilmirsiniz? Çünkü müzalidə verməyə, yəni buna çıxış yolu axtarmaqda tembellik edirik. Yalnız bilmək deyil ki, bildiğin qədər ilə də gəl müzalidə vermən lazımdır. Alın tərə tövmən lazımdır. Baxın, kendi uşağında bir görsən, atay o evladına nə deyər? Deyər ki, alın tərə tövməsən, əlin qabar olmasa, sənin əhdiyin məhsul olmayacaqdır. Verimli olmayacaqdır. Zamanında alağın eləməsən, alaq sənin bütün məhsulunu darmadağın edəcəkdir.
Va bu bir örnektir. Yani herkes çörəyin qazanmaq üçün əli qabar olur, alnından tər süzür, qara qabar olur. Topraqlarımızı da əldə saxlamaq üçün bu iş görməmiz lazımdır. Şəhərimizi saxlamaq üçün bu iş görməmiz lazımdır. Sərmayəmizi saxlamaq üçün bu işləri görməmiz lazımdır. Mücadilə verməmiz lazımdır. Yo, mənim imkanımda durum çıxım gedim. Bəyxlə Məmməd bəy, doğrudan da mənim ürəyim acıdır. Bir türk uşağının başına gələn bəla bizim millətimizin taliyidir Məmməd bəy. Necə deyirəm, Urmuz gölünün quraqlığa çevrilməsi bizim taliyimizdir ki, quraqlığa çevrilir. Gerçekten de o bizim milletimizin talihidir, barmağına dağ basacaklar. Ürəyinə yara koyacaklar. Ve koyurlar da. Ama bunun çıkış yolu nedir? Necə kurtulmamız lazımdır? Bu hükümetten necə yaxasından, əlini yaxamızdan çekmemiz lazımdır? Necə etmemiz lazımdır? Ne zaman bu işi görə bilərik? O zamandır ki bütün, yani genel baksaq, o zamandır ki bütün milletimizin Ağqərəsinə deyil, şəhərinə, kəndinə deyil, fəhləsi tacirinə, döhdürü mühəndisinə deyil, hamımız əl bir, söz bir, qol qola verməmiz olan gün olacaqdır. Yoxsa dənə-dənə bizi dənləyəcəklər və bu torpaqları yetim bıraxacaqlar, bu torpaqları boş bıraxacaqlar, quraqlığa çevirəcəklər və yanıq torpaq bizə, ailələrimizə, arxamızdan gələn nəslimizə, uşaqlarımıza yanıq torpaq bıraxacaqlar. Məmməd bəy, mən genel olarak indi aman gerçəkdən də bizim əlimizdən gələn çox işlər də vardı. Yəni millət olaraq eləyə bilərik. Bunu zaman boyu da nişan vermişik. Yəni müxtəlif zamanlarda hətta Urmuz gölünün etiraz səslərini dünyaya belə çatdırdıq bir zamanında. Aman ondan daha da möhkəm addım atmağa da gücümüz var, məncə vardır. Yatsaq nə olacaq və mücadilə versək nə olacaqdır? Bunları özümüz dəyərləndirməmiz lazımdır. Biz mücadilə versək, başımıza nə gələcək? Bəli, tutuqlanacaq, tutuqlanacaq. Ara sıra görsən, dostlarımız gedirlər, etiraz aksiyası geçirirlər. 10 nəfərlik də gedirlər, bir bayraq götürürlər, bir yazı götürürlər, etiraz edirlər. Ta ki, nə zamana kimi, heç kəsin çox da bağışlı bu kəlmə, vecinə deyil sanki. Amma pas mediası gələndə deyəndə ki, 60 ilin içində Urmuz gölü bu kadar quraqlığa yetirmemişti nöqtəsi, onda bizim, sanki onlara gerek deyelim biz aylıq. Sanki onlara gerek titri varlar ki bizim huşumuz başımıza gelir. Bu benim ağırıma gelir Məmməd bəy. Ama necə qurtulmamız lazımdır? Yani bu fəlakəti ha zaman durdurmamız lazımdır? Durdurmasaq başımıza ne gelir? Belki danışdıq bir kısmını danışdıq. Ama yani bir kısmını da açdıq. Belki ben deyim, mindən birini danışdıq. Ya ne kadar danışılacak, ne kadar başımıza gelen belalar vardı ki, bitmez. O sebeple Məmməd bəy söz sizde ve buyurun, siz devam edin. Məmməd bəy, səsiniz açın. Benim səsim burada açıqdır, əgər yayın otağından bir müşkül var, bilmirəm. Yok, indi düz. Kəlmələrin əvvəli gəlmədi onu var, buyurun. Məsud bəy, baxın, yani elə bir durumdayıq ki, demək olar, hər halətdə biz öləcək. Amma qalıb ki, zillətlə öləx açıqçası, qalıb ki, gedib Tehranın xiyabanlarında, İsfahanın xiyabanlarında, Kirmanın xiyabanlarında sülənib, demək olar, dilənib və zillətlə öləx ya qalıb ki, anın açıq, Elə Təbriz xiyabanlarında, Urmu xiyabanlarında, Ərdəbil xiyabanlarında, Güney Azərbaycanın birer şəhərlərinin xiyabanlarında ayaq üstə duraq və mübarizə eləyək və ya öləcəyik, ya diri qalacaq. Burada diri qalma ehtimalımız ittifaqən daha çoxdur. Baxın, bir məsələ vardır. Bəli, Urmu gölünün qurtuluşu Güney Azərbaycanın qurtuluşu ilə mümkündür. Amma Hər şeyi biz durub tətil eləyə bilmərik. Bu gün nəmsi mübarizə zamanıdır. Elə mübarizənin bir tərəfi də vətənimizi qorumaqdır. Əgər vətənin də bu gün nəmsi demək olar atan ürəyi, vətənin də bu gün nəmsi çırpınan ürəyi Urmu gölüdür. Və Urmu gölünü biz əldən versək, birinci bölümdə çox qısa da olsa işarə elədik ki, zaten Azərbaycan deyə bir şey ortada qalmır. Və hakimiyyət də bilə-bilə bu işləri qabağa aparır. Bunları biz bayaq dedik. Məsələ burdadır ki, Fərqli senariyolar ortaya qoyulurlar. Baxın, bəziləri mən görürəm sanal dünyada belə danışırlar ki, biz
Gərək, məsələn, Türkiyə, Azərbaycan ya beynəlmiləl demək olar təşkilatlar ya başqa ölkələrlə labicəri eləyək, o daha çox irtibata geçək. Vaqiyyət bu ki, Urmuz gölünün məsələsi özəlliklə bu son ildə yetərincə mənim nəzərimə beynəlmiləl səviyyədə özünü əks etdirə bilibdir, özünü ifadə eləyə bilibdir. Bu bir dənə vaqiyyətdir. Mən demirəm çox əladır, bəli yetərincə. Baxın, bir nəmsə Avstraliyanın belə dərslik kitablarında Urmuz gölünün fəlakəti anlatılır. Yəni Avstraliya dünyanın başında qalıbdır. Yaxşı. Cavid Rəhman dəfələrcə öz quzarışında bilirsiniz də o sazmanı Şurayı Hüquq Bəşəri Sazmanı Milləli Müttəhid Birləşmiş Millətlər Təşkilatının İnsan Haqları demək olar Şurası ya Konseyinin İran üzərə atanmış olduğu özəl quzarışçıdır bu adam. Şəxsən bir neçə quzarışında Urmuz gölündən ad aparıbdır və Urmuz gölünün bu vəziyyətinin Güney Azərbaycanda yaşamaqda olan insanların hansı fəlakətə sürüklədiyindən söz açıbdır. Baxıb, bir çox akademik səviyyədə məqalələr yazılıb Urmuz gölü haqqında. Bir çox dünya məsulları, hətta belə selebritləri belə dəfələrcə büyünəcən Urmuz gölü haqqında mətləb paylaşıblar, histori paylaşıblar. Biz bunları zaman-zaman şahid olmuşuq. Türkiyənin özündə ciddi demək olar Urmuz gölü məsələsi haqqında mən iynə ucuza şübhəm yoxumda akademik çalışmaların nəticəsində dövlətin ciddi şəkildə bilgisi vardı. Yəni bəzən mən baxıram görürəm ki Twitterdə orada burada yazırlar ki Türkiyəni bu məsələ ilə agah eləmək lazımdır Azərbaycanı. Qardaşım hər ikisi də yetərincə. Yəni Türkiyədə elə dövlət xəbər quzarısı olan Anadolu xəbər ajansı yəni bəlkə mən qorxuram deyəm, sayısı çox yuxarıdır, mən elan rəqəmini istəmirəm deyəm. Zaman-zaman Urmuz gölü məsələsi haqqında quzarışları və raportları vardı. İndi biz bu Türkiyə istəyirik, məsələn, Türkiyə siyasət adamlarına Urmuz gölü məsələsini anladaq. Onlar bizdən daha yaxşı bilirlər. Amma bir şeydə biz bilirik ki, biz bir hakimiyyətlə burada qarşı-qarşıyaq ki, yeri gəlsə dünyanın səsini eşitməməyi də başarıbdır. Bunu sadəcə Urmuz gölü məsələsi deyil, etirazlarda da zaman-zaman görmüşük. Yeri gələndə dünyanı belə qarşısına almağı da başarıbdır. Yeri gələndə bütün Avropa ölkələri səfirlərini İrandan çağırıblar. Mikonos macerası nəyi xatırləsəz. Yaxşı, səfirlərini İrandan çağırıblar. İran vecinə gəlməyibdir. Yəni siz fikir eləməyin ki, əgər Bünəms Erdoğan nə edə bilər? Yəni Türkiyə ya Azərbaycan ya əslən beynəlmiləl təşkilatlar. İki halətdir da ya deyələr gələk yardım eləyək ki oranı qurtaraq. Bünəcən zaman-zaman dəfələrcə bu sözü deyiblər. Van gölündən belə deyiblər öz xərcimizlə su çəkirik ora İran qəbul eləmir. İkincisi budur duralar deyələr biz savaş açırıq. Təbən bunu nə dünya qəbul eləyər nə də olası bir işdir. Yəni baxın istəyirəm bunu deyəm ki ya yardım deyək Japon 10 milyon dolar köməklik elədi Urmuz gölünə. 10 milyon dolar. Xarici ölkələr bu işi görəcək. Nəhayət sən istəyirsən, anladasan, labicəri eləyəsən ki, nə ola? Nəhayəti deyəcəklər, biz köməklik eləyə bilərik. Deyənməzlər ki, biz cəng eləyəcək, həmlə verəcək Urmuz gölünü canlandıraq. Amma mənim əsas sözüm budur ki, Japonun 10 milyon doları hara getdi? 10 milyon doların hətta 1 doları Urmuz gölünə xərcləndi mi? Yaxşı sabahlarımızı Erdoğan desin, İlham Əliyev desin, 10 milyon dolar da mən verirəm. Gedəcək ilə Japonun getdiyi 10 milyon doların yanına və bir qran orada xərclənməyəcək. Onun üçün mən bugün bir tweet də paylaşmışdım və əsas sözüm bu idi ki, Urmuz gölünün canlanması və ehyasının yolu uluslararası təşkilatlarının demək olar o buruq-buruq rahrularından, demək yollarından deyil, Güney Azərbaycanın başda Təbriz olmaqla, Ərdəbil olmaqla, Zəncan olmaqla, Urmuz şəhri olmaqla birər-birər şəhərlərinin xiyabanlarından geçir, açıqcası. Başqa yolumuz yoxdur, yəni Məsud bəy. Baxın, biz durub, bəli, sosial şəbəkələrdə fəaliyyət eləmək qətən lazımdır. Bəziləri ona da müxalif çıxırlar, görürəm. Bəziləri ona da müxalif çıxırlar. Baxın, nə sosial şəbəkələr xiyavanın və meydanın yerində otura bilər. Nə meydan sosial şəbəkələrin yerində otura bilər. Bizim hər zaman müşkülümüz budur ki, fikir eləyirik və biri olsa gərək biri olmasın.
Zaman zaman ben bu televizyonda bir tane mesel anlatmışam. Bu biraz coçtu, bir zarafat kimi bunu anladılar. Diğerler bir gün neyimsi birinin evine bir qonaq gəlir. Qonağa soruşur ki, məsələn, bir gün neyimsi nahara nə yemək istəyirsən? Məsələn, aş istəyirsən pişirək, ya öz dilimiz deyək da, aş istəyirsən pişirək, ya məsələn, düyüsüzək. Qonaq da biraz mənim kimi üzlüydü. Qeydir de, niyə sizin evinizdə elə fəqət bir dənə qablama vardı. İndi məsələ buradadır, qardaşım. Biz bütün zərfiyyətlərdən istifadə etməliyik. Biz sanal dünyanın da zərfiyyətlərindən istifadə etməliyik. Meydan ve xiyabanın da. Ama mesele buradadır. Ne sanal dünyanın meydanın yerinde oturtmak doğrudur, ne meydanı sanal dünyanın yerinde oturtmak doğrudur. Çünkü meydanı da gerek getirirsen, sanal dünyada inkas verirsen de ta belli ola ki orada bir ittifaklar düşübdür. Ama son sözü sanal dünya danışmayacaktı. Bu şey de bellidir. Burada meydanın daha çok ehemmiyet kazanması ortaya çıkır. Son sözü xiyabanlar danışacak. Başka bir yol, eğer bir nefer bilir, lütfen bize de yazsın, bize de haber versin. Hatta çağırıq gelsin televizyona. Ve maraqlıdır, ben baxıram görürüm Məsud Bey, baxın, dünenden Twitter'ı izleyirəm, özellikle dünen gecəki kampanya kimi demək olar, Save Urmiya, Leyç deyə bir çox tweetlər paylaşıldı. Mən baxıram, görürəm ki, gənclərimizdən tutdu yaşlılarımıza qədər bir çoxunun, bəlkə qorxuram deyəm 190-dan çoxunun açıq və net şəkildə bu sözü ortaya qoyublar ki, Urmu gölünü canlandırmaq üçün xiyabana çıxmalıyıq və etiraz eləməliyik. Baxın, Məsud bəy, biz hələ Məhərrəmlik ayına fikir edirəm 1-2 gün qalır. Düzdür, Təbrizdə Məhərrəmlik 10 gün bundan qabaqdan başlayıbdı. Təbrizdə mən olduğum zaman da belə idi. Qumqədir bayramı ən məzlum bayramların biridir. Çünki elə nahar olmadan Qumqədirin səhər çağısı bayramı olar, axşam çağısı əza olar. Nahar olmadan görərsən yavaş-yavaş da qərə bayraqlar hər yanda asılırlar. Şahsi dəstələri həmin gün axşam bir çox məhəllələrdə yola düşüblər. Amma vaqiyyəti bu ki, əlan biz təbən danışacaq, önümüzdə ayrı proqramlar da olacaqdı, danışacaq. Qabağımızda bizim məhərrəmlik vardı, hətta məhərrəmlik haqqında danışacaq. Bir təbrizli şairimiz, təəssüflə şiirini unutmuşam, çünki fəqət bir seri eşitmişəm, heç yerdə də görməmişəm. Çox gözəl bir şiiri var idi elə Urmu Gölünün haqqında. Baxın, su yolunda, su üstündə baş da gedər. Mən şiirini oxumuram, şiirinin məzmununu deyirəm, təəssüflə şiirini əzbərdəyirəm. Su üstündə baş gedər, su üstündə göz çıxar, su üstündə qol gedər. Biz bunu bu məhərrəmlikdə hər yerdə, bütün əza demək olar məclislərində bunları bizim məddahlarımız, ərşəxanlarımız, nuhətçilərimiz oxuyacaqlar qolları qələm əvəlfəz deyə və insanlar gözlərindən yaş dökəcəklər, su üstündə baş gedər, su üstündə göz çıxar, su üstündə qollar qələm olar, bunları deyəcəklər. Məsələ buradadır ki, bu nəmsi su üstündə biz hazır deyilik, əgər bir ən kiçik həzinəni verək, canımızı verəcək. Əgər ən kiçik həzinə vermirik, canımızı verəcək. Daha böyük həzinə verəcək, açıqcası. Məsələ buradadır ki, mən hər zaman demişəm, keçən il məhərrəmlikdə də danışdım. Təbən, mən dövlətin və hökumətin məhərrəmlikdə nə qədər siyasi demək olar, amacla bəhrəbərdarlıq eləməsini bilirəm. Amma vaqiyyət budur ki, Aşura fəlsəfəsindən keçən il danışdıq burada dedik. Bir cümlədə əgər xülasə eləsək, burada Hüseynçilərə də səslənirəm. Əlbəttə bu saat televizyon qabağında susalar, son Təbrizdə elə bu saat şəxsiyə gedirlər. Bu onlara da səslənirəm. Bu Hüseyn ki, bir belə ondan ötürü deyiz, nəm, bəbi, əntə və ummi, bütün var yoxu, ana, ata və uşaqları da ona fəda edirsiniz. Əlbəttə çoxuz yalan danışırsınız və dildə deyirsiniz. Əməldə hazır deyirsiniz, hətta bir quruş belə fəda eləyəsiniz, bir qram fəda eləyəsiniz. Bəli, üzümü tuturam onlara ki, sədaqətlə fəda eləyirlər, inanırlar və fəda eləyirlər. Məsələ buradadır, bu Hüseynin fəqət bir cümləsi vardır. Çox cümlələri vardır. Vəli bunun əsas cümləsi ki, bütün demək olar bu heyətlərdə yazarlar, bayraqlara demək olar tikəllər. Nə mənədir? Heyhat minnə zillət. Uzaqdır məndən zillətə əylmək, baş əymək. Biz bunlardan, yəni baxın, biz bu ayda, geçən son cümlələrdə deyim, Məsud bəy söz sizə verim, geçən il maraqlı bir ittifaqlara da biz şahid olduq elə bu əzadarlıq bərnamələrində. Bir çox şəhərlərimizdə Sulduzdan tutdu, Urmudan tutdu, Təbrizdən tutdu, bəlkə başqa şəhərlərdə var idi, əlan mənim xatirimdə deyirlər.
bir çox şəhərlərin biz gördük Zəncirdə, Sinədə, Əzadarlıq bərnamələrində Urmu gölü ilə ilgili nohələr və məddahlıqlara şahid olduq Məsud bəy. Baxın, bunlar olmalıdır. Biz bütün yollardan, yenə deyirəm, baxın, sanal dünyadan tutdu, məscidlərimizdən tutdu, hər yerdə biz bu haqqımızı dilə gətirməliyik. Amma qarşımızda bir hökumət var. Zordan əlavə başqa bir şey əlindən gəlmir və zordan əlavə başqa bir şeyi tanımır və qorxmur və rəsmiyyətə tanımır, açıqcası deyim. Onun üçün xiyavanları ona cəhənnəm eləmək lazımdır, madəm ki, biz xiyavanları bizə cəhənnəm eləməyə çalışır, madəm ki, evləri bizə cəhənnəm eləməyə çalışır, madəm ki, Güney Azərbaycanı bizə cəhənnəm eləməyə çalışır, bizim gölümüzü qurudur, bizim gölümüzün bağrı qan olubdur, yaxşı. Və bu gölün bağrı qan olmasının nəticəsində insanlarımız zaman zaman burada anlatmışıq. Getsinlər Google'a baxsınlar, Məsud bəy, sən də mən bu özəm mütəxəssisi deyirik ki, biz də üç əlimə oradan buradan oxuyuruq, dilə gətiririk. Getsinlər baxsınlar ki, Urmu gölünün qurudulması insanlara nə faciələr. Baxın, hələ o kətdilər ki, zəmilərin əldən verirlər, əkinəcək yerlərin əldən verirlər, o bir tərəfdir. Bugün nəmsi, belə əslən Təbrizdə yaşayan, ayrı şəhərdə yaşayanların görsünlər sağlamlıqlarına nə qədər zərər vura bilir. Niyə Azərbaycan olubdu sərətan noxoşluğunun mərkəzi? Bir əldən Araz çayını zəhərləyirlər, bir əldən Urmu gölünü qurudurlar, bunların hamısının etkilərini. Niyə Azərbaycanda dalbadal zəlzələlər üz verirlər, depremlər üz verirlər? Keçsinlər görsünlər o zəmin şinası özəsində çalışanlar məqalələrində nələr yazıblar ki, bu zəlzələlərlə, depremlərlə zadın arasında Urmu gölünün quruması və ya daha doğrusu qurudulmasının arasında nə nisbətlər var? Son cümlə Məsud bəy, ya ayaq üstə öləcəyik, ya sürünə-sürünə, dilənə-dilənə, yalvara-yalvara, içimiz yana-yana, daxiləman misuzət-misuzət öləcəyik. Açıqcası, bizə bu yuxunu görüblər. Bu yuxunu silmək, bu yuxunu pozmaq, bu yuxudan, demək olar, bu kabustan, bu qara, demək olar, qaralamadan özümüzü qurtarmağın bir yolu vardır. Heyhat minnəzzil, ayaq üstə duracaq, ya insan kimi öləcəyik, ya insan kimi yaşayacaq. Başqa yolu yoxdur, qarabastılardan qurtulacağımız yoxdur. Buyur, Məsud bəy. Məhəmməd bəy, çox sağ ol. Mən, biz, yəni bu dini, yəni deyim, alət ediblər, aləti siyasi ediblər və millətimizdə bəlkə də ən müxəttirə, zülmü qəbul etməyə çalışıblar din vasitəsilə, hətta bu mühərləmliq vasitəsilə bir çox insanı müxəttirə kimin öz ləşərləri kimi göstəriblər. Bunu hamımız bilirik. Və bunların heyhat minə zillət deyən bu bayrağın ətrafında yığılanların 190 bəlkə 5-dən daha çoxu da əz qaza zillətə boyun əyənlərdilər. İndi bunu bəlkə millətimizin, bugün əzadar millətimizin nəmnəmənəsinin acığına gəlir. Gəlsin acığınıza. Mənə də yaman deyəcəksiz deyil. Əz qaza zillətin bayrağına, zillətin, zülmün bayrağına boyun əyənlərin 95%-i elə məhəlləmizə gəlir, heyat minə zillət deyən bayrağın ətrafını toplanırlar, sinələrinə, başlarına çağırırlar və ağlayırlar. Çünki onun mənasını bilmirlər. Çünki bilmirlər ki, o oyuna gəliblər. Bilmirlər ki, Quranı o sərnizənin başına taxıb da mən düz deyirəm deyənlərin və fəlakəti bizə yaşadanların və qutların davar kimin özlərinə qılığa gətirib qutların arxasıza gedənlərin peşindədirlər. Əgərsə, geçən ildə, obisi ildə ara sıra çıxdı Urmu gölü mərsiyəsi də deyildi, Məmməd bəy, apaçığı deyirəm, orada sinəyə qaralarını aylar öncədən hazırlayıb da meydana çıxacaqlar. Bütün pisliklərini, bütün fəlakətlərini, bütün nə deyim, susqunluqlarını, zülmü görüb də səssiz qalan insanların çoxunluğu məələsəb meydan tapırlar çıxalar xiyabanlara və bağırırlar, çağırırlar, gələlər, əncəyələr və sonra deyələr ki, biz də burada varıq. Məələsəb biz oradan kötəyiyirik. Məələsəb millətimiz elə oradan kötəyiyir. Məələsəb
O yalan cennete uyurlar. Belə düşünürlər, hər nə oyun gəlsə, vicdanlarını ayaqlarının altına qoyacaqlar. Bir gün gələcək, orada ağlayacaqlar. Gözlərinin yaşları ilə də özlərini o dünyada cennet kazanacaklar. Elə aldanmışlar, bunların özləridir. Tam tək özləridir. Heç deyil. Bizim milletimizin başına gələn bəlanın bir böyük boğdu da elə budur. Mərsiyədir. Mərsiyə oxumaqdır. Ve sonraki ürəklərin boşaldacaq, elə qutuldu getdi, rahat oldu. Hə, biz ağladıq, sızladıq İmam Hüseyin'e ağladıq, Kəlbəlaya ağladıq, susuz qalan imama ağladıq. Bir Kəlbəlada su müşkülü yoxdur. Gelin indi de axtarın. Bu yalan falanları, bu mərsiyələri həmən Cumhuri İslami, həmən Şiye Şubiyyə, yəni Şubiyyə qolu ortaya qoydu. Milləti dağır eləmək üçün. Bağışlayın, mən bir azı danışıram. Çünkü bitir daha, bizim ömrümüz bitir. Yorulduk yani. Yorulduk bu öz milletimizden apaçık danışmaktan, çekinmekten de yorulduk. Kardeşim niye bilmişsiniz ki başımıza ne gelir? Niye bilmişsiniz ki, niye bir kadar birbirimize bir kadar özcü olmuşuz ki? Bu siyasetleri biliriz, diyen de hamımız alimiz, hamımız her şeyi biliriz. Ama ortaya gelen de, iş görülmeye gelen de, müzadeye gelen de, herkesin min bir tane bahanası var. Yani şeytanın ağına yetirmeyen bahanaları bizimkiler ortaya koyuyorlar. Mehmet Bey, ben burada bir kere deyirəm, ağır danışacağım, acı danışacağım. Bak bir geçmiş de, şimdi bazen cilay edirlər deyirlər ki, sanal dünyada kardeşim, tərəf özü gəldi, hə, mən de burada bir iki tane tweet vurdum, iki tane de hashtag vurdum, daxıyalım rahat oldu. Yalan demirlər, düz deyirlər. Niye deyirsən bu sözü? Mən əksəriyyəti demirəm. Bir böyük boğdu düz deyirlər. Bak 20 il bundan, 15 il bundan qabaq Güney Azərbaycan Milli Hərəkatındakı olan adamlar şiir yazan adam da meydanda idi. Yazı yazan adam da özü meydanda idi. Həm yani sanalda yazırdı, həm əncüməndə yazırdı, həm dağa çıxırdı, həm də müzalilə verirdi. Artık neçə bölüb bilərimizi? Çoxunluq olaraq, alim olaraq, aydın olaraq, yazar olaraq, şair olaraq poz verib, fəqət yazdılar və selam qutuldu. Bunların da məsuliyyəti bitdi, məsuliyyəti də bitdi, qutuldu. Sonra deyirlər ki, biz deyirik ki, millet çıksın eşiğe. Bizi bu cür de ikiye bölüklər, Məmməd Bey. Eğer ise bazılarının deyirim sözlerinde bu var ki, şuar vermekten, yazmaktan bir şey olmur, düz deyirlər. Çünkü o şuarı veren adam, o sözü ortaya koyan adam sözünü de yere tutar. Tuturuq, bence tutmuruq. Yani çoxunluq olarak tutmuruq. Bəli, istisnai adamlar vardı, söz de deyirlər, meydanda adılar da, əmələ de geçirlər. Yani o dedikleri söze inancıları vardı. Ama meğerse bir felaketle yüzler. Niye Milli Hareket günü günden genişlenince bir taraftan da zayıflayır? Bir taraftan da yani iradesini ortaya koymakta, hemen ortaya koymakta, öz tavrını ortaya koymakta niye ve godeller tembelliğe getirir? Niye eybezer eybezer, fergili fergili bu titremelere sebep olur? Sebebi budur ki, bəziləri məsuliyyətdə yazmaqda, duyurmaqda, gizdatların arxasında gizlənməkdə deyirlər bir məsuliyyət budur. Yox, kardeşim, bundan vicdanlarımızı rahat eləyə bilmərik. Bununla məsuliyyətin altında qaçmaq olmaz. Olmaz belə. Hər kəsin əlindən gələn, bəli, mən də yazdım, qutuldu getdi. Mən də oturmuşam, işte televizyon bənaməsində danışdım, qutuldu getdi. Belə deyil. Elə mənim vəzifəmdir. Yenə də gündəmdə saxlayan. Gündəmdə saxlayan ki, Türkiyədə, Azərbaycanda, Avropada, hüquq bəşər, beynəlmiləldə onun vecinə deyil ki, bəli, biz yer çıxdıq, gündəmə də daşıdıq, sonra getdi arşivlərə. Bitti Məmməd bəy. Biz bunu gərək gündə gündəmdə saxlayaq. Saxlayırıq, saxlamırıq. Yaydan yaya, su quruyanda və Cumhuriyyət İslamının öz propagandası gündəmə gətirəndə, bir xəbər yazanda biz ortaya çıxırıq. Fəlakətin ən böyük nöqtəsi elə buradadır. Millət olaraq biz oyun olmuşuq. Millət olaraq bizi oyuna çağırırlar. Biz oyun ortaya qoymuruq. Biz tavrımızı ortaya qoymuruq. Bizim tavrımızı çağırırlar. Bizə plan qoyurlar. Plan qoyurlar ki, bəyəxla, biraz öncə bəyəxla ikinci bölüm, birinci bölümünlə ikinci bölüm arasında Təbrizdə nurları doldurublar indi Ərk qalasından. Məsidlərə, hazırlıqdalar. Niyə? Görürlər ki, etirazlar başlayıbdır. Görürlər ki, sanal dünyada etiraz başlayıbdır. Və bilirlər ki, ondan sonra millətimiz çıxacaq. Amma nə qədər çıxacaq? Mən sözüm budur bax. Az çıxacaqlarsa, döyüləcəklər qardaşım. Döyüləcəklər anam, bacım, dədəm.
Ama birbirinize saygıyla birbirinizin yanında durursanız belli olmaz. Eğer müellimi gene gitmişti itiraza, eğer bazı şahsı gene gitmişti tersine itiraza, eğer karmendi gitmişti, gizli gizli itiraz değildi. Böyle nereye dedik baba boş ver de, herkes öz menfaatini dağılacaktı. Hatta ve hatta ben haberini yazmadım. Hemen müellimden haberini yazmadım. Sen niye yazmadın haberinizi? Haberiz olsun. Çünkü siz öz menfaatinizin fakat dağılacak olursunuz. Çünkü millet olarak, çünkü bu evlatlar için siz ders verirsiniz, onların kaygısını doğru düzgün çekmirsiniz. Yalnız hukukunuz azalıptı, yetirebilmişsiniz, geldi itiraz edilsiniz. Amus perversin kabağına gittin. Biz arayt edin, nemlenen kabağına gittin. Karmette yola geçsin. Şoförler de geçsin de böyle itiraz edilsin, idare rahtarını. Tek yaşını hissedilebilmezsiniz. Onda benim de ağzım gelir. Ha, deyin baba deyin, geçsinler de. Hemen şoförler niye beyanı vermediler? Hemen merdivenler niye bir çare burumu görünün hakkında? Meğer bu mimmen topraklarda yaşamısız. Eşinsizi meğer yaşamır. Şehirlisi meğer yaşamır. Evinde ne hoş olan bilir ki bu havanın kirliliğinden saratan tutanlar, ne hoşluklar baş alıp gidir. İtiraz eylemir niye? Meğer derdimiz Urmu Gölü'nü Urmu diyen de değil, herkes diye bir Urmu yerlerinin boynuna adı. Da Zencan'ın ne işi vardı? Hemedan'ın ne işi vardı? Kurbanın, Süngür'ün ne işi vardı? Yok böyle değil. Koy ne işi vardı? Adamın laf azı veren nokta budur. Kardeşim bu böyle hamımızıncıdır. Eğer sen lağayet kalırsan Erdebil'de, ben Erdebil'de de Araz Nehri'ni zehirleyirler. İndi Amerika ile birlikte Ermenistan gelip Araz Nehri'nde düz yanında bir tane fabrika kurur. Ve onun atıkları zehirdi, zukkumdu. Bundan daha artık zehirleyecekti. Ve sonra diyecek ki, da biz neyin yok? Muğanlılar, Parsabahtlılar, Cermiller, Erdebililer geçsinler itiraz eylesinler. O, bu bizi yazık ediyor. Bu tefekkür bizi yazık ediyor. Çünkü orada o Araz Nehri'nin zehirlenmesi ile bizim milletimizin hamısının zehirlenmesidir. Eğer Zencan asimile olur, paslaşır, bizim millet zehirlenir. Bizim millet asimile olur. O sebeple biz başa düşmeliyiz ki da. Koyda zelzele olduğunda necə hamımız olmadı. Yok. Apasın. Hamımız kaygı o birliğe çatabilmemiş. Ermugan'da sel felaketi oldu. En çok öyle Erdebil'de etrafında bazı şey Tebriz'de diye milli hareketin içinde oldu. Milletimiz içinde olmadı. Ne zaman biz milletleşeceğiz akıbet? Ne zaman her bir yerde noktamızda elimizin parmağımızın uzunda olsun, elimizden ya ayağımızın parmağı uzunda olsun, ya küreğimizde, ya gözümüzde, bedenimizin hamısı incise, o zaman milletik, o zaman bir bedenik, sağlam bir bedenik, sağlam bir beynik, sağlam gözümüz var, sağlam ağzımız, dilimiz, kelimemiz, ifade ettiğimiz ve koyduğu düşüncemiz var. Eğer bu noktaya getirmemişse, ayağımız kesilirse haberimiz yoktur. Gözümüz sıkacak, obisi gözünün haberi olmayacaktır. Millet olmak budur. Millet budur ki, bütün topraklarında olan olaylar bunu yetkiliyor. Eğer Zencan'da çıkacaklar, itiraz edecekler. Eğer Hemedan'da görsek itiraz var. Eğer Tehran'da, Çerez'de itiraz var Urmu Gölü hakkında, o zaman bilin ki biz bir millet olmuş. Bütün şehirlerde, kasabelerde, kentlerde ve hatta ve hatta acıyan noktalar, yani Urmu Gölü'nün kulaklığı sebep olup ki kentlerin bir çoxu felaketin yüzde kalıp ekinleri bugün yok desin. Duzluğa çenipti. Gözeleri quruyubdu, evleri bərbad olubdu, köçüblər, qalanlar əyə etiraza qatılmıyırsa, demək ki biz bir millət deyilik. Dərdin içindəki də qatılmayacaqdır, dərddən uzaqdakı da qatılmayacaqdır. Ancaq və ancaq hamımız çıxmalı. Kətdə də çıxın, 10 nəfər çıxın, Urmu Gölünün qurutulmasına qarşı çıxın. Bu şey, deməyin ki, qurudur, qurududur. Qurudu deməyin, öldü deməyin. Kuruduldu, öldürülür. Bu çok fark ediyor. Yani Urmu Gölü kurudu. Filankes öldü. Öldü, öz başını ölmür, öldürülür. Yani siz o katili o da gizlədirsiniz. Kelimelerimize dikkat eləyək. Milletimize sahip çıxaq. Urmu Gölü'ne sahip çıxaq. Araz Nehri'ne, çayına sahip çıxaq. Məntəqədə olayları diqqətə alaq, biz mücadilə edək. Bunun da kətlisi, bunun da savadlısı, bunun da savadsızına baxmır. Biz burada danışanda nə akademik danışırıq, nə çətin kəlmələr qururuq.
Nə dil qaydalarını və o dil hamısını diqqətə almaqla yox baxsaz, hər şeyin işimiz yoxdur. Apa açıq əvam millətini necə danışırlar? Biz də sizin taz əvamıq, bu əvam. Dərdimiz o qədər dərindir ki də, artıq önümüzə gələcək nə danışacağımızı, cümlədə necə qurduğumuza diqqət etmirik. Bilmirəm, fikirləşirəm ki, dəqiqələrin sonlarına yaxınlaşmışıq. Bilmirəm, hər neysə də, amma bəlkə mən bu sahədə baxdım, vardı hələ bir şeylər. Mən Məmməd bəyin sözünə %100 qatılıram. Eyni halda ki, xiyabana çıxmalıyıq. Eyni halda ki, bir-birimizin yanında durmalıyıq. Yəni, tək-təkinə deyil. Yalnız Urmiyədə və Təbrizdə deyil. Əgər Xoyda, örnək olaraq deyirəm, Urmu gölü haqqında çıxmayacaqlar xiyabana, bundan belə başına gələn fəlakətlərdə özləri tək qalmalıdırlar. Əgər Zəngəndə sabah bir fəlakət yaşasa, böyün Zəngəndən çıxmasa, Zəngən da özü haqq edir ki, tək qala. Əgər Bərzqanda çıxmayıbsa, və Güney Azərbaycanda milli hərəkət orada sel fəlakətində əllərinin gəlinə əsirgəmədilər, devlətləri yoxdur, yoxdur. O karıcərlər öz ciblərindən pul qoydular, köməkli elədilərsə, böyünləri Bərzqanın hamıdan daha çox çıxıb etiraz etməsi lazımdır. Etməzsə, demək ki, bundan sonrası başına gələn belə fəlakətə tək qalacaq. Biz gərək dostuq. Mən dostumun çətin günündə yanımda olmasam, o da mənim çətin günündə yanımda olmayacaq anlamına gəlir. Biz bunu niyə bu sadə bir şey bilməzsək, millət ola bilməyəcək. Məmməd bəy, mən burada bir nöqtə qoyuram. Buyurun, sizdən eşidək. Baxın, Məsud bəy, biz hamımız bilirik ki, Urmu gölü Güney Azərbaycan Milli Hərəkətinin məsələsidir. Urmu gölü Güney Azərbaycanda yaşayan bütün insanların məsələsidir. Yaxşı, Güney Azərbaycanda yaşayan bütün insanların məsələsidir. Mən demirəm Güney Azərbaycan millətinin, çün onların bir çoxu hələ millətləşməyibdir. Sizin söhbətlərinizdə də var idi. Hələ bunların bir çoxu özünü İran milləti bilir. Vəli Güney Azərbaycanda yaşayır. Mənim sözüm budur. Məsud bəy, biz eləyə bilənmərik ki, Hüseynçini ataq bir tərəfə, şairi ataq bir tərəfə, məsələn, müəllimini ataq bir tərəfə, hərəsini ataq bir tərəfə, 5-10 nəfər milli faal, 5-10 nəfər deyirəm, qətən 5-10 nəfərdən çoxdular. Vəli millətlə müqayisə eləyəndə qətən sayları azdır. Ki onların da içində, əlan sizin öz söhbətlərinizdə də var idi, beşi deyəcək, mən şairəm, vəzifəmi şeir yazmaqla əda eləmişəm, xiyabana çıxmaq mənə yaraşmaz. Beşi deyəcəkdim, mən sanal dünyada 10 dənə tweet vurmuşam, vəzifəmi əda eləmişəm, lazım deyil xiyabana çıxa. Beşi deyəcək, mən mütəfəkkirəm, mən əslən əndişməndəm, mən əslən xiyaban adamı deyərəm ki, öcür duracaq qıraqda. Nəticə nə mənə olar? Nəticə olar ki, elə bizim bəzi zamanlar gördüyümüz kimi o qədər xiyabanlarda məmur vardı ki, o 5-10 nəfər də ki, istəyirlər bir təzahürat təşkil verələr, onlar belə bir araya gələ bilmirlər. Çünki məmurun sayısı adamın sayısından qat-qat çoxdur. Bilirəm, proqramın zamanı bitibdir, amma məcburam bir-iki məsələyə mən işarə edəyəm. Bugün nəmsi o Hüseynçidən xoşumuz gələ-gəlməyə Azərbaycanda yaşayır. Və bunlar bizim xoşumuz gələ, gəlməyə inanıblar. Hala bəzən mən də qəbul edirəm, çoxu yalan danışır. Yəni, gerçəkdən o inancın mənasını bilmir. Gerçəkdən o heyhat minnə zillənin mənasını bilmir. Mən də qəbul edirəm, əmələn zillətin altında yaşayırlar və zillətə boyun əyənlərdilər. Amma bir şeyi də mən bilirəm, o da budur ki, onlar da bugün Azərbaycanda yaşayırlar. Onlar da bu fəlakətdən zərbə alırlar. Onların da uşaqları, xanımları, özləri bu tozlu, demək olar, bu zəhərli havadan sərətanlara duçar olurlar və başqa nuxuşluqlara ki, özlərinin də bəzən xəbərləri yoxdur və bilmirlər niyə duçar olublar. Yaxşı. Onun üçün mən Urmu gölü məsələsini Güney Azərbaycanda yaşayan insanların hamısının məsələsi bilirəm. Aydınından tutdu, ziyalısından tutdu, yaxşı.
Elə o bazı ağrısından tuttu, hatta o mallasından tuttu. Baxmayaraq ki, şayet onun düşüncesi gelse bu televizyonda otursa, şayet birbirimizi didek tökək. Ama orada yaşayır. Uşağı orada yaşayır. Xanımı orada yaşayır. O hava nəfəs çəkir. Yaxşı. Onun üçün açıqçası hamımızın etiraz eləməyimiz lazımdır. Ama etirazın da fərqləri vardır. Yani ben sözüm buna gəlir. Biri de gelip de öz dəstəsində, öz əzadarsında etirazını bildirir. Ondan müxalifət eləməyi mən bilmirəm. Mən ki, şəxsən bir dəlil görmürəm müxalifət eləməyə. Mən də sevinərəm, mən də sevərəm ki, gələ rasta küçədə etirazımı bildirəm. Mən də sevərəm ki, biz o qədər millətləşmiş bir millət olaq ki, bilək ki, özür bizim inancılarımızdan, baxın bizim dini inancılarımızdan sui-istifadə edirlər. Güney Azərbaycan, əgər bir çox bəlalar başına gəlibdir, bunun böyük bir amili budur ki, Güney Azərbaycanında yaşayanların çoxu Şiədirlər. Və Şiə olduqları üçün demək olar, o mərkəz hökumətçi Şiə hökumətdir, onun sözlərini qəbul ediblər və onun yanında olublar və müxalifət eləmiblər. Siz məsələn Kürdistanda bu qəziyyə fərqlidir, Bəlutistanda bu məsələ fərqlidir, Türkmənsəhrada fərqlidir. Yaxşı. Mən də bilirəm ki, Şiəlik adı altına bizim başımıza nə oyunlar gətiriblər, nə bəlalar gətiriblər. Amma gerçəkləri bir gecədə dəyişdirmək olmaz. Vahiyyətləri bir gecədə əvəz eləmək olmaz. Vahiyyət budur ki, bugün onlar Azərbaycanlıdırlar və Azərbaycanda yaşayırlar. Arz edirəm, Azərbaycanlı olmaqdan Azərbaycan milləti olsunlar. Bu mənim də istəyimdir. Yəni, sadəcə Azərbaycanlı deyil, Azərbaycan millətinin bir uzvu olsunlar. Yaxşı, son sözüm bilirəm zamanımızda hətta 2-3 dəqiqə də geçmişik. Mən fəqət bir cümlənin sözümü qurtarıram. Son sözüm budur ki, Urmu Gölü məsələsi, Güney Azərbaycanda yaşayan insanların hamısının məsələsidir. O havanı ki, bir nəmsi orada bir millətçi çəkir ağciyərlərinə, o havanı ilə bir nəmsi o taslar, o məmur, o malla, o Hüseynçi, o bəqiyə, hər hansı, onlar da çəkirlər riyələrinə, onların da uşaqlarını xoşlayır. Yəni, sərətan demir ki, sən malla uşaqsan, sən paslar uşaqsan, yox, mən millətçi uşağını xoşladacağım. Yaxşı, baxsınlar amarlara, geçsinlər mütəxəssislərə, görsünlər hansı demək olar mərzim mordində sərətan deyib ki, yox bu hakimiyyətə bağlıdır, bu Hüseyncidir, mən bunu xoşlatmayacağım. Tamam, hamımızın dərdimizdir, hamımız ayaq üstə olmalıyıq. Əgər Azərbaycanı, Urmu gölünü qurudurlar, elə o Hüseyncidir də gedəcək Tehran xiyabanlarında dilənəcəkdir, İsfahanın xiyabanlarında dilənəcək, ya fəhləliq, iki yoldan ayrısı yoxdur, ya fəhləliq eləyəcək, ya dilənəcəkdir, ayrı yolu yoxdur. Elə o millətçisidir. Biz bərabər olmağa məhkumuq, bir-birimizi anlamağa məhkumuq, bir-birimizlə bir yerdə yaşamağa məhkumuq, bunu anlamalıyıq və bilməliyik, başqa seçənəyimiz yoxdur. Son sözüm bu olsun, bağışlayın, bilirəm də program 2-3 dəqiqə uzandı. Oldu Məhəmməd Bey, mən də bir 200 dənə cümlə qurum və proqramı başa çatdıraq. Mütləqa bütün tribunlar bizimkidir. Bizim dərdlərimizi səsləyən, elə məhərləmlikdə də səsləyəcək dillər, boğazlar var olsun. Bütün tribunlar, yəni bu da bir fürsətdir, yeşəyə çıxmışıq. Öz səsimizi, öz qayğımızı, öz istəyimizi fərq eləməz, hansı ahəngini, hansı bir qodiyyəli dəstədə, hansı öldü olsun. Səs hardan yüksəlirsə, biz də o da səsimizi yüksətməliyik. Mən də onu, yəni demək olar, bu tribun olaraq mütləqa dəstəkləyirəm. Əslə, buna qarşı deyiləm. Yəni, bizim öz dərdimiz Kəlbəla dərdindən daha da ağır, daha da, demək olar, gerçəkdir. Yəni, biz iliyimizlə, biz sümüyümüzlə, biz gözümüzlə gördüyümüz dərddir. Biz onun içində yaşayırıq. Biz Kəlbəladan daha Kəlbəladayıq. Bunu bilən gerçəkdir. Amma bir dənə də bir şey də deyim. Burada bəzi milli hərəkətdə olan dostlarımız da bunu vurgulamışlar. Gerçəkdən də bu bəla yalnız da yalnız Güney Azərbaycanın bəlası deyil. Elə Türkiyənin də başına gələn bəladır. Elə Quzey Azərbaycanın, elə Naxçıvanın da başına gələn bəladır. Çünki biz onlarla elə sınırıq. Çünki o tozlar elə yel çevirəndə bunların da başına gələcəklərdir. Və bu nə deməkdir? Bu, yalnız bizim başımıza gələn bəla da deyil, elə Türk dünyasının da başına gələn bəladır. Bizi köstürüb də yerimizə
başka bir etnisiyeti burada hiyali bir şey memleket kuracaklar ve Türk dünyasını ikiye bölecekler. Türkiye ile Türk dünyasının arasında bir fasıla koyacaklar. Bu bəs Türk dünyasının da belasıdır. Bu belada yani mene değil, hələfi ilə mene dəymiyib de anlamına gelmiyor. Biz millet olarak bunu danıştık. Türk dünyasına da buradan uyarmak lazımdır. Elə Sayın Prezident İlham Əliyev'e de demek lazımdır. 50 milyon Azerbaycan'ın kədəri kədərimizdir, talihi talihimiz dediğinde bu önleri hemen 50 milyonun 40 milyonu dərd içində, həlakət içindədir. Onların talihi quraqlığa çevrilməkdədir. Elə buradan Cənab Prezident Erdoğan'a da səslənmək lazımdır ki, əgər o tozlar həyət, o köçkünlər də torpaqlarından sürgünə düşsələr, elə onlar da sizə gələcəklər. Elə onlar da gəlib Türkiyəyə də yerləşəcəklər, Bakıya da gedəcəklər, yalnız Fas bölgələrinə deyil, onlarınki de bir küflüğü vardı, onda kösmək məzuliyyətinə qaçsa, fəlakət məzuliyyətinə sizin boynunuza düşəcək bu məsuliyyətdə, indidən xəbərdarlığınız olsun. Bu dərd hamımızın dərdidir. Buna çarə qılmaq üçün də hər kəsin, bütün məmləkətlərin, Türk dünyası məmləkətlərinə biz səslənirik. Başqa adamların qapısını çalmırıq ki, biz Ermənistana səslənmirik ki. Çünki Ermənistan özü zəhərlənmənin bir amilidir. Çünki əngəlin başqa bir türlüsüdür. Var olduğu bir əngəldir. Hələ Araz nəhrində zəhərlənməsi bir tərəfə. Ama onun üçün biz qardaşlarımızı, biz öz dildaşlarımızı, biz öz soydaşlarımıza səslənirik. Bu dərd hamımızın dərdidir. Millet olarak da bu dərdi də ilk başta çözən də kimdir? Bu cümləyle qutaram. O göbəyi özümüz kəsəcəyik. Biz öz göbəyimizi öz əlimizdən kəsəcəyik. Bəli, qardaşlarımızdan da yardım gözləyəcəyik. Dəyərli izleyicilər, etirazlara, xiyabanlara çıxmasaq yox olacaq. Bu programda burada nöqtə alırıq. Gələn görüşə kimin sağ və salamat qalın.